Salam hörmətli izləyicilərim. Bugün belə bir naxışı toxumuşam. İstədim sizə də göstərim. Bəlkə toxumaq istəyən varsa toxusun. Çox asan naxışdır. Tez əmələ gələn bir naxışdır. Tez toxumaq olur. Burada 100 qramlı 200 metrəlik sapdır. Bunun üçün belə bir yenə belə bir eyni sapdan götürmüşəm. Bunu biraz kısa formada milin üstüne yığacağım. 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 ilmə yığdım milin üstünə. Buradan da bir düyün atıram açılmasın. İndi bunu bir təz, bir düz toxuyacağım. Birinci il mən toxuyuram. Təzə başladığım üçün. Bir təz, bir düz. İki cərgə toxuyacağım ki, naxışın düz dayanması üçün. Təz. Düz. Bir ters, bir düz. Bura düz üzüdür. Arxa üzdən də tersləri ters, düzləri də düz toxuyuram bir sıra. Sıranı da toxudum. İndi düz üzdən bir sıra düz toxuyuram. Hamısını. Arxa üzdən də bir sıra ters toxuyuram hamısını. Başa qədər bir sıra ters toxuyuram. Həm tez artandır, tez toxumaq olur. Həm də çox gözəl, çox qəşəng görünür. Həm papağa, həm uşaq adyalına, jiletə, jaketə nə istəsiniz toxuya bilərsiniz. Bu üzrə toxudum. İndi düz üzdən kənar ilməyi götürürəm. Bu bir ilməyi toxumuram, götürürəm. İkinci ilməyi bir götürdüm, birini artırıram. Birini də götürürəm. Bir dənədən üç dənə çıxarıram. Yenə bunu götürdüm. Bundan üç dənə. Bir dənə düz toxudum. Buradan 3 dənə çıxardım. Bir düz toxuyuram. Toxumuram. Bunu götürürəm. Toxumadan götürdüm. Səhv elədim.
Bu bir ilməkdən də üç ilmək çıxarıram. Yenə birini götürürəm. Bir ilməkdən üç ilmək çıxardım. Yenə birini götürdüm. Birdən üç dənə çıxardım. Bir ilmək götürdüm. Bir ilməkdən üç ilmək çıxartdım. Bu üç ilmək çıxartdıqlarımı arxa üzdən düzəldəcəm. Eyni sayda qalacaq. İlmələrin sayı düzəlsin deyə o tərəfdən düzəldirəm, arxa tərəfdən. Üç dənə. Birini götürdüm. Birdən üç ilmək çıxartdım. Yenə birini götürdüm. Bir ilməkdən üç ilmək çıxartdım. Bu da kənar ilməyi də toxudum. İndi arxadan kənarı götürürəm, sapı o üzə keçirirəm. Bu üç ilməyin üçündən bir dənə çıxardıram. Bu toxumadığımı yenə toxumuram, götürürəm. Bu üçdən yenə bir üçündən bir ilmək. İlməklərin sayı əvvəl olduğu kimi olur. Belə. Bu biri yenə toxumadığımı yenə götürmürəm. Sap ancaq o tərəfdə qalır. Bu üçdən bir dənə çıxardım. Bunu yenə götürdüm. Bu üç dənə toxuduğumu üç dənəsindən bir ilmək çıxardım. Yenə götürdüm, toxumadım. Üçdən bir. Yəni ilmələrin sayı düzəlir. Yenə götürdüm. Bu üç dənədən bir dənə çıxardım. Üçdən bir dənə çıxardım. Bunu götürdüm yenə. Kənarda toxudum. Formada belə bir naxış alınır. Bu yüzdən indi, bura düz üzüdür. İlmələri hamısını düz toxuyuram. Bu kənarı götürdüm. Bunları düz toxuyuram. Üzdən hamısını düz toxudum. Arxa üzdən də hamısını tərs toxuyuram. İndi buradan yenə bir sıra düz, bir sıra tərs toxuyuram. 4 sıra toxuyuram, sonra naxışı başlayıram. İndiki toxuyub sonra göstərəcəm. 4 sıra toxudum. İndi təzədən həmin naxışı başlayıram. Birinci ilməni toxumadım, götürdüm yenə. Bu ilməni toxumuram, ikincidən yenə üç ilmək çıxardıram. Yenə birini götürürəm, bundan üç dənə çıxardıram.
Yine birini götürürüm. Birinden üç ilmek çıxardıram. Birini götürürüm. Birinden üç ilmek çıxardıram. Yine birini götürürüm. Bir ilmekten üç ilmek çıxardıram. Birini götürdüm. Axırıncı birden üç çıxardım. Bir de kənar ilmekde toxuyuram. İndi arxa üzdən kənarı götürdüm. Bu sapı keçirdirəm o bir süzə. Hər dəfə o üzdə qalır. Bu toxumadığım ilməni götürürəm. Yenə toxumuram. Bu üç dənə elədiyimi üçündən bir ilmək çıxardıram. Yenə bu ilməni toxumadığımı götürürəm. Üç elədiyimdən üçündən bir ilmək çıxardıram. İlmələrin sayı əvvəlki kimi olur. Düzəlir. Birini götürdüm. Üstdən bir dənə çıxardım. Yenə bunu toxumadığımı götürdüm. Bu üç dənədən bir dənə çıxardım. Yenə birini götürdüm. Üstdən bir dənə çıxardım. Belə formada bir naxış alınır. Bu yüzden de yenə düz toxuyuruq. Bu tərəfdən düz, hamısını düz toxuyuram. İki sıra bu yüzden toxuyuram. İki sırada o bir sözdən naxış təzədən yenə başlayır. Naxış iki sırada əmələ gəlir. Aradakı dört sıra düz toxunur. İki sıra düz üzdən. İki sıra da arxa üzdən. Belə. Çox qəşəng naxış alınır. Bu əvvəl toxuduğumdur, bu da indi sizinlə bir yerdə toxuduğumdur. Sağ olun, əgər bəyəndinizsə, bəyən düyməsini basmağı, abunə olmağı da unutmayın.